Teatr mövsümünün ən məhsuldar aylarında olsaq da, hələ ki pərdələr tamaşaçıların üzünə bağlı olduğu kimi, aktyorların da üzünə bağlıdır. Prosesin onlayn davam etdirilməsi bütün teatrlarda tətbiq edilir. Lakin tamaşaların məşqinin oxunuş mərhələsindən səhnəyə keçid prosesi karantin səbəbilə təxirə salınır. Akademik Milli Dram Teatrı məşqi başa çatan pandemiya səbəbilə premierası qeyri-müəyyən müddətə də təxirə salınan tamaşanı bir kənara buraxıb, hazır tamaşaların onlayn təqdimatı ilə məşğuldur. Teatrın mətbuat katibi Cavid Zeynalı Realı bildirdi ki, onlayn nümayiş etdirilən tamaşalara xarici ölkələrdən də maraq artdığı üçün artıq tamaşalar ingilis dilində alt yazılı nümayiş etdirilir. Qısa zaman ərzində müşahidə etdik ki, bizim tamaşaları Almanya, Rusiya, Amerika, İsrail, İngiltərə, Qazaxıstan, Türkiyə və digər ölkələrdən də artıq izlənilməyə başlayıb və müəyyən bir müddət ərzində artıq tamaşaların izlənmə statistikası 60 minə çatdı. Və teatr rəhbərliyi ona görə də qərara gəldi ki, artıq ənənəvi formada teatr öz işini bərpa etdikdən sonra da bu tamaşalar onlayn olaraq nümayiş etdirilsin. Təbii ki, ayda 25-30 tamaşa yox, həftədə tutalım bir tamaşa nümayiş etdirmək mümkündür onlayn olaraq da. Biz nəzərdə tutmuşuq ki, artıq teatr mövsümü öz fəaliyyətini başlayandan sonra tamaşalar yenə rus və ingilis dillərində də subtitrlər nümayiş olunsun. Gənc tamaşaçılar teatrında isə yaranmış boşluqdan istifadə edərək teatrın binasındakı texniki nasazlıqların aradan qaldırılması üçün təmir işləri aparılıb. Yarımçıq qalan bir neçə tamaşanın məşq prosesi hələ də onlayn formada davam etdirilir. Teatrın baş rejissoru Bəhram Osmanov qeyd etdi ki, repertuara yeni əsərlərin salınması üçün piyes müsabiqəsi elan edilib. Artıq qalib də bəllidir. Teatrımızın repertuarında Kipling'in Mauqli əsəridir. Uşaqlar üçün hazırlanan təəssüf ki, yarımçıq qaldı. Sonra mən Azərbaycanda ilk dəfə olaraq çox istidadlı bir yazıcı, dramaturq İsmail İmanın orta məktəb müəllimlərinin həyatından bəhs edən Balaca Yaramaz Məxluq əsəri üzərində iş aparıram. Belə başa düşürəm ki, inşallah hər şey normallaşsa, vəziyyət normallaşsa, sentyabr ayında yəqin ki, bu əsərlərin məşqinə başlanılacaq və İzin axırına bu tamaşalar göstəriləcək. Akademik musiqili teatrda da pandemiya müddətində iş prosesi dayanmadı. Bir neçə videoklip nümayiş etdirən teatr kollektivi məşq prosesini məcburən onlayn aparmalı oldu. Vətən müharibəsinə həsr edilmiş videokliplər də onlayn nümayiş etdirildi. Balaca tamaşaçıların sevə-sevə üst tutduğu Abdullah Şaiq adına Dövlət Kukla Teatrı da uşaqları intizarda saxlamadı. Bu il baş tutacaq teatrın 90 illik yubileyi ilə əlaqədar olaraq yeni tamaşa hazırlanır. 2021-ci il fəaliyyətimiz təbii ki, teatrımızın 90-lıq yubileyinə həsr olunacaq. Üçüncü rübüz üzrə biz repertuarımızda ən maraqlı nümunələrdən olan Göyçək Fatma tamaşasını yenidən tam yeni səhnələşdirmə və yeni quruluşda təqdim edəcək. Tamaşaya teatrın baş rejissoru Qurban Məsimov quruluş verəcək. Bundan başqa Ağca və 7 Cırtdan adlı çox maraqlı yeni bir nümunə, yeni səhnələşdirmədə Səidə Haqverdiyevanın quruluşunda tamaşaçıların görüşünə gələcək. Siz bilirsiniz ki, dahi Nizami Gəncəvinin 880 illik yubileyi və bu münasibətlə ölkə başçısının sərəncaminə bu il Nizami ilə elan olunmuşdur. Bu münasibətlə xeyir və şər tamaşası ki, bizim repertuarda artıq bir neçə il idi var idi. Bu tamaşa yenidən bərpa olunacaq və yeni səhnələşdirmədə yenidən tamaşaçıların ixtiyarına veriləcək. Karantin şərtlərinə uyğun addım atan teatrların da yaxın müddətdə ənənəvi qaydalarda fəaliyyət göstərməsi üçün epidemioloji vəziyyət normala dönməlidir. Ümid edək ki, yaxın müddətdə mədəniyyət ocaqlarının da qapıları insanların üzünə açılar.